Gəlin, bərabərsizliklərin qrafikini çəkək. Deyək ki, y kiçik bərabərdir 4x üstəgəl 3 bərabərsizliyi verilib. Koordinat sistemində bərabərsizliyin şərtini ödəyən nöqtələrin koordinatlarını tapmalıyıq. Bunun üçün kiçik bərabər işarəsini parçalayaq. Çünki y bərabərdir 4x üstəgəl 3 funksiyasının qrafikini necə qurmalı olduğunu bilirik. Bu bərabərsizliyi parçalasaq, y kiçikdir 4x üstəgəl 3 və y bərabərdir 4x üstəgəl 3 ifadələrini alırıq. Bu, kiçik bərabərdir işarəsinin mənasıdır. Yəni, y həm kiçik, həm də bərabər ola bilər. Bunu birinci məsələdə etməyimizin səbəbi odur ki, artıq bunun qrafikinin çəkilməsini bilirik. Gəlin qrafiki çəkək. Bu, bizim ordinat, yəni y oxumuzdur. Bu isə apsis, yəni x oxumuzdur. Bildiyimiz kimi qrafik y oxunu 3 qiymətində kəsir. Y oxunda 0, 1, 2, 3 nöqtəsini qeyd edirik. Bucaq əmsalı isə 4-ə bərabərdir. Yəni x oxu istiqamətində bir vahid sağa getdiyi də y oxu ilə 4 vahid yuxarı gedirik. 1, 2, 3, 4. Bu nöqtəni qeyd edirik. Artıq qrafiki çəkə bilərik. X oxu üzərində geriyə də qayıda bilərik. X oxunda 1 vahid geriyə getdiyidə, y oxunda 4 vahid aşağı düşürük. 1, 2, 3, 4. Bu nöqtədə qrafikin bir hissəsi olacaq. İndi isə nöqtələri birləşdirərək qrafiki çəkməyə çalışaq. Bu isə ən çətin hissələrdən biridir. Qrafikimiz təxminən belə olacaq. Düz xətt formasında qrafik alınır. Ümid edirəm, sizə aydın oldu. Bu düz xətt, y bərabərdir, 4x üstəgəl 3 funksiyasının qrafikidir. İndi isə gəlin, kiçikdir şərtinə baxaq. Gördüyünüz bütün nöqtələr bərabərsizliyin şərtini ödəyir və bu funksiyanın koordinatlarıdır. Bəs y kiçikdir 4x üstəgəl 3 ifadəsinin qrafiki necə olacaq? Əvvəlcə baxaq görək, bunun mənası nədir? Gəlin, x-ə bir qiymət verək. X-ə 0 verdiyidə bərabərsizlik necə dəyişir? X 0 olduqda, y kiçikdir 0 üstəgəl 3, yəni, y kiçikdir 3. Bəs x mənfi 1-ə bərabər olduqda nə baş verəcək? 4 vurulsun mənfi 1, bərabərdir mənfi 4, üstəgəl 3, bərabərdir mənfi 1. Y kiçikdir mənfi 1. İndi isə x-ə 1 qiymətini verək. 4 vurulsun 1 bərabərdir 4, üstəgəl 3, bərabərdir 7. Beləliklə, y kiçikdir 7. Gəlin bu koordinatları qeyd edək. İlk olaraq, birincidən başlayaq. X 0-ə bərabər olduqda, y 3-dən kiçik olur. X 0 olduqda, y 3-dən kiçik olur. Burada yaşıl rənglədiyimiz hissə bu ifadənin şərtini ödəyir. Növbəti ifadəyə baxsaq, x bərabərdir mənfi 1, y kiçikdir mənfi 1. Y-in qiymətləri bu düz xətt üzərində yerləşə bilər. X 1-ə bərabər olduqda, y 7-dən kiçik olur. Y-in qiymətləri bu düz xətt üzərində olacaq. Ümumi desək, x-ə istənilən qiymət verdikdə, məsələn bu nöqtə, 4x üstəgəl 3 funksiyasını hesablasaq, koordinat qrafik üzərində olacaq. Bu düz xətt 4x üstəgəl 3 funksiyasının qrafikidir. Bərabərsizliyin şərtini ödəyən y dəyişəninin qiymətləri ya bu qrafik üzərində, ya da ondan aşağıda yerləşir. Bunu x-in bütün mümkün qiymətlərində yoxlasanız, koordinatların hamısını qrafik üzərində deyil, qrafikin altında da ala bilərsiniz. Beləliklə, bərabərsizliyin qrafikini çəkdik. Qrafik 4x üstəgəl 3 düz xəttindən və ştrixlədiyimiz sahədən ibarətdir. Əgər bərabərsizlikdə bərabərlik işarəsi olmasaydı, o zaman düz xəttin özünü həllər çoxluğuna daxil etməyəcəkdik. Qaydalara görə, xətti bütöv deyil, 40-40 çəkəcəkdik. Əgər bərabərsizliyimiz y kiçikdir 4x üstəgəl 3 şəklində olsaydı, bu zaman bu cür 40-40 xətt çəkəcəkdik. Çünki ifadədə bu şərt deyil, ancaq bu şərt olacaqdı. Bu zaman qrafikin üzərindəki nöqtələr deyil, ancaq aşağıdakı sahə şərti ödəyəcəkdi. Gəlin buna oxşar məsələyə baxaq. Deyək ki, bərabərsizlik y böyükdür mənfi x bölünsün 2 çıxılsın 6-dır. İndi isə gəlin qrafiki qurmaq üçün buradakı ifadəyə baxaq. Əvvəlcə bərabərsizliyi funksiya şəklində yazaq. Y bərabərdir mənfi 2-də 1 çıxılsın 6. İndi isə koordinat sistemini çəkək. Bu, y oxu, bu isə x oxu olsun.
Qrafik Y oxunu mənfi 6 nöqtəsində kəsəcək. 1, 2, 3, 4, 5, 6. Bu nöqtədə Y oxunu kəsəcək. Bucaq əmsalı isə mənfi 2-də 1-ə bərabərdir. Burada funksiyaya x yazmalıyıq. Mənfi 2-də 1 x çıxılsın 6. Bucaq əmsalı mənfi 2-də 1-dir. Yəni, 2 vahid sağa getdiyi də 1 vahid aşağı düşürük. Burada 2 vahid sağa getdiyi də 1 vahid aşağı düşürük. 2 vahid sola getsək, bu zaman 1 vahid yuxarı qalxırıq. Beləliklə, 2 vahid sola, 1 vahid yuxarı. Funksiyanın qrafiki təxminən belə bir düzxət olacaq. Deməli, bu düzxət Y bərabərdir, mənfi 2-də 1 X çıxılsın 6 funksiyasının qrafikidir. Gördüyümüz kimi, qrafikdə bərabərlik şərti yoxdur. Yəni, Y böyükdür, mənfi 2-də X çıxılsın 6 və ya mənfi 2-də 1 X çıxılsın 6. Əvvəlki məsələdəki kimi, x-ə müxtəlif qiymətlər verərək, mənfi 2-də x çıxılsın 6 funksiyasını həll etsəniz, aldığınız cavablar düz xəttin üzərində olan bu nöqtə və ya digər nöqtələr ola bilər. Amma bərabərsizliyin şərtini ödəyən y-in qiymətləri bundan böyük olmalıdır. Buna görə də bu nöqtələr həllər çoxluğuna daxil deyil və xəttin üzərindəki nöqtələri içi boş çevrə ilə çəkirik. Mənfi 2-də 1 x çıxılsın 6 funksiyası həllər çoxluğuna daxil olmasa da, ondan yuxarıdakı sahə həllər çoxluğuna daxildir. Bu, bütün x-lər üçün doğrudur. X-in bu qiymətini götürüb, bu ifadədə yerinə qoyub hesablasaq, cavabda bu koordinatı alarıq. Bərabərsizliyin şərtini ödəyən y qiymətləri isə bu nöqtədən yuxarıda yerləşir. Beləliklə, bərabərsizliyin şərtini ödəyən bütün koordinatlar qrafikdən yuxarıda olan ştrixlənmiş sahədə yerləşir. Xəttin üzərindəki nöqtələr hər çoxluğuna daxil olmadığına görə bu düz xətti qırıq-qırıq çəkməliyik. Buna görə də xəttin üzərində ara verərək bəzi hissələri silirik ki, qırıq-qırıq xəttə oxşasın. Beləliklə, bütöv xətti qırıq-qırıq xəttə çeviririk. Çünki xəttin üzərindəki nöqtələr bərabərsizliyin şərtini ödəmir. Bərabərsizliyin şərtini ödəyən nöqtələr xəttdən yuxarıda sarı rəngli ştrixlənmiş sahədə yerləşir.